Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Busar rayonunda 5 nəfər dəm qazından boğularaq ölüb. Asavropa Birliyi KMP istinadən xəbər verir ki, hadisə şəhər ərazisində qeydə alınıb. Şəhərdəki evlərdən birində 5 nəfərin meyiti tapılıb. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. İlkin ehtimala görə onlar dəm qazından boğularaq ölüb. Heydər Əliyev prospekti kənar yol yük maşınları tərəfindən etiraz məqsədi ilə bağlanılıb. Bakıpost AZAPA-ya istinadən xəbər verir ki, Nərmanov rayon ərazisində 4 yük avtomobili yolu bağlayaraq Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin rəisi Anar Rızayevə və şöbə müdürü Malik Əliyevə etirazlarını bildiriliblər. Yük avtomobillərinin sahibləri dövlət qurumundan icazə vərəqələrinin verilməsini tələb ediblər.